Birincisi, sözsüz ki, o böyük səhv eləyib. Yəni, əslində müsəlman kişiyə yaraşmaz hərəkət edib, qoyub gedib ailəni. Burada şək yoxdur. Burada hər şey aydındır. Və lakin, demək ki, o boşanıb, alimlər bu qeyd ediblər. Yəni, əgər kişi düzdür, qadını qoyub çıxıb gedirsə, qadın haqqı var boşanmaq tələb eləmək. Tələb elə bilər və boşada bilər özünü, hakim vasitəsilə. Burada şək yoxdur. Və lakin, əgər qadın bunu eləməyib, kişi də talaq verməyib, onda belə şey yoxdur ki, məsələn, avtomatik, tutaq ki, 1 il keçib boşanır kişi qadından. Belə bir şey yoxdur. Ona görə qadın əgər onu eləməyibsə, evlənməyibsə və kişi də talaq verməyibsə, onlar boşanmır. Onlar ər-arvad qalırlar. Amma o ki, qaldı, məsələn, qızın belə deməyi ataya və s. düzgün deyil. Necə olursa olsun, atadır. Ən azı, insan gərək başa düşsün ki, sən bu dünyaya bu adamın vasitəsini gəlmirsən. Necə pis adam olursa olsun, o adam olmasaydın, sən bu dünyaya gəlməzdin. Bu artıq kifayətdir ki, onun sənin üzərində valideyn haqqı olsun. Yəni, sənə çox adam yaxşılıq eləyə bilər. Sən görürsən ki, bir dənə qonaqlıq kimsənə verir, bir dənə hədiyyə verir, qalırsa xəcalət çəkirsən ki, necə bunu qaytarım, harada ona bir dənə yaxşılıq eləyim. Təsəvvür et ki, bu adamın vasitəsini sən dünyaya gəlmirsən. Bu adam olmasaydı, sən dünyaya gəlməzdin. Ona görə qız gərək belə eləməsin. Xüsusən hamımız müsəlmanıq. O da yəni cahil adam olub. Hər halda dindar müsəlman olsa belə hərəkət eləməzdi. Ona görə əlaqə pozmasın, əksinə onu dəvət eləsin, yaxşı onunla davransın. Onun atasıdır. İndi eləyib də insan səhv eləyib, küfr eləməyib ki. Allah küfrü də bağışlayır, şirki də bağışlayır. Belə eləmək xüsusən ataya qarşı düzgün deyil. İndi qadın özü bilər, düzdür. Qadın başqadır. Haqqı var boşanmağa, haqqı var o qayıtmamaq ona. O heç. Lakin uşaqlar belə eləməməlidir. Uşaqlar indi ata əlaqə saxlayır və s. əlaqə saxlasın Allah üçün. Allah üçün onu eləsinlər. Allahın razılığını istəsinlər. Bəlkə də dəvət də eləyərlər ona, baş salarlar. Çünki valideynin haqqı Allahın haqqından sonradır. Allah subhanahu wa ta'ala hər yerdə, harada haqlardan danışır, biricə öz haqqını qeyd edir. Ən böyük ibadət, Allaha tək ibadət eləmək, şərik qoşmamaq. Sonra valideynlər gəlir. Neçə dənə Quranda belə ayələr var. Va'budullah və la tüşriku bihi şey'en vel valideyni ihsana. Allaha ibadət edin tək. Ona şərik qoşmun. Sonra Allah subhanahu wa ta'ala deyir ki, valideynlərlə yaxşı davranın. Hətta və in cahadaka ala an tushrika bima laysa laka bi'ilm fala tutihuma. Hətta Allah subhanahu wa ta'ala deyir ki, hətta sən məcbur eləsələr, şirkə, küfrə, ən böyük günaha itaət eləmə onlara. Və sahibihuma fid dunya ma'rufa. Lakin neyinin? Buna baxmayaraq onlarla yaxşı davranın. Yəni küfrə çağırmaq, küfrə məcbur eləmək, ondan böyük pislik yoxdur. O daha böyük pisliyi nəinki uşağı qoyub çıxıb getmək. Lakin buna baxmayaraq Allah subhanahu ta'ala deyir ki, onlarla yaxşı davranın. Ona görə məsələ belədir. Valideynin haqqı həmişə qalır. Allah da yaxşı.